Milli karate üzrə seçmə komandamız Avropa çempionatında iştirak edəcək. Bu məqsədlə kitə miqyası yarışa yollanmağa namizəd idmançılar arasında şəxsi görüşlər keçirilib. Seçimlərin ilk günü 4 çəki dərəcəsində dünya reytinqində ən çox xal olan və ölkə miqyası yarışlarda fərqlənən karateçilər üz-üzə gəliblər. Görüşləri Azərbaycan Karate Federasiyasının vitse prezidentləri Rəhman Hətəmovla Füzuli Musayev izləyiblər. Milli komandanın məşqçilərinin iştiraki ilə də keçirilən ilk günün nəticələrinə əsasən kişilər arasında Fərid Savadov 60, Fərid Ağayev 75 kiloqramda qitə çempionatına yollanmaq hüququ qazanıb. Qadınlar arasında Fidan Teymurova 50, Mədnə Sadiqova 55 kiloqram çəki dərəcəsində bütün rəqiblərindən güclü olublar. Kata seçimlərində Ramilə Heydərova rəqib tanımayıb. Kişilərin yarışında isə ölkəmizi Roman Heydərov təmsil edəcək. Digər çəki dərəcələrində yarışacaq idmançıların adlarına yaxın günlərdə keçiriləcək növbəti seçim görüşlərindən sonra aydınlıq gələcək.